Basarkəçər rayonunun zod istiqamətində əlavə canlı qüvvə və döyüş texnikası cəmləşdirən Ermənistan silahlı qüvələri bölmələrinin aktivliyi tərəfimizdə müşahidə edilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bununla qarşı tərəf növbəti təxribata zəmin yaratmağa cəhd göstərir. Bir daha bildiririk ki, bölgədə yaranmış gərginliyə görə bütün məsuliyyət məhz Ermənistanın hərbi siyasət rəhbərliyinin üzərinə düşür. Məlumatda deyilir.